Vətən sənin torpağının qüdrətinə qurban olum Çörəğlinin bəbəşinin qeyrətinə qurban olum Əmələyəm, Dəfinə var hər dağında, hər daşın Aşıb daşan sellerini yel Aşıb daşan sellerini yel Safrakli ellerinin Rasim deyər milletinin Rasim deyər milletinin Qeyrətinə qurban olum, ay aman, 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 yer aman, aman, ax aman, ay canım, ey. Sən hifz eylə, əz hüsnünü biqan edən əgün Təmərd məzər olmasa bağdan çəpər olmaz Bir şəxsə ki, səgəhlə Çalmış analayla Şerlem gam alemine bak Haber olmaz ay babam Senette senetkarında Yoksa vatanı eşki Ondan ne senetkar Eserden eser olmaz Gördüler, gördüler vətən eşqilə yanan şairəm, əhsən dedilər, seydağətən əxtəbərəm, olmaz zaman əmən, yarməmən, nəməmən, Bizdən ayaq kəsən gözəl Bizdən ayaq kəsən gözəl Dur gəl nazdan razana Bala nazdan anazana Aşıqın ən küsən gözəl Aşıqın ən küsən gözəl Dur gəl nazdan razana Bala nazdan Canım nazlanan, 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 can
şahsız olmaz, gözel gelin nasız olmaz. Aşık söhbet sahsız olmaz, gözel gelin nasız olmaz. Dost arası sözsüz olmaz, dost arası sözsüz olmaz. Dur gel nazlana nazlana, kanım nazlana nazlana. Sen gel nazlana nazlana, dur gel nazlana nazlana, kanım nazlana nazlana. Ceylan nazlana nazlana, sen gel nazlana nazlana. Minnətdarıq, çox sağ olun, alqışlayırıq, zövq aldıq sizdən. Təşəkkür edirik hər birinizə ayrı-ayrılıqda. Bugün söhbətlərimiz çox önəmli və maraqlıydı. Çəklər üçün ayrıca bir təşəkkür edirəm, Mirsəyyəf müəllim. Həmişə poeziyanızdan, şeirlərinizdən çiçək ətri gəlsin, gül ətri gəlsin. Çox sağ olun. Əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirik. Bugünə də nöqtəni bax beləcə qoyuruq. Həyatın bütün sahələrində aiddir bu fikir. Hesabatınızı doğru aparın ki, alnınız həmişə açıq olsun. Atalarımızın gözəl bir fikir var, deyir, ömrü iynədir, sapı çox qısa. Yəni, ömrünüzə, gününüzə çalışın gözəl, maraqlı, məzmunlu, mənalı günlər tikə biləsiniz. Bu istəyirlə də sizə sağlıq deyirik özümüzə də. Sağlıq olmağı arzuluyuram, deyirəm. Amma Sabir müəllim, ürəyimdə qaldı. Sizə təşəkkür edirəm hər birinizə. Təşəkkürü gözəl bir poeziya nümunəsilə verdiniz. Operatorlara. Hamınıza təşəkkür edirəm, musiqiçilərə. Sabir müəllim, ürəyimizdə qalmasın qoy deyirəm. Əslində, mən proqramı yekunlaşdırmışıq, tamaşaçılarla sağolaşmışıq. Amma qısa olsun deyə musiq istəmirəm, incimiyim məndən. Bir ağız Qarabağı bizə çağıran nə nəsib edə bilərik?